çıktım atölye ayıydı. Bir şoftanımızı götürdük. Şoftan denir bir tane şoftan da götürdük. Bir ne geçen geldiğinde. Aşağısı var, boş geldi. Ne budur, baxın. Gəlin, qumaşını falan göstərim sizə. Bir tane de belə var. Ama bu gəlinlik deyil, adi gecə paltardır. Ama kırmızı olsa daha çox və daşları sarılsın istərdim. İkisi de geçenlikdir, əllərin sağlıq. Ama gəlinlik süperdir, sadə və gözə. Getir şof çıxımız götür. Bu da mən. Nədə görmək istəyirsiniz? Hoş gününüz olsun, bu da mən. Burada nə tapdım? Çünkü bu yaxalıqdır, bunu prokatada deyirlər, satdıqda olur. Qiymətlərini özündən soruşarsınız. Sadə paltarın üstündən giyinə bilərsiniz. Sarafan, belə britilka ya britilkasız. Tutaq ki, evde icazə vermirlər ya özünüz açıq xoşlamırsınız. Və yaxud açıq giyinən insansız, sadəcə paltarınızın dəbini, aksesuarla, fasonunu, tərzini dəyişmək istəyirsiniz. Neynirsiniz, gəlirsiniz ateliyə aidədən. Heç pulla almasanız da olar. Həmin günü üçün prokata götürürsünüz, kiraya götürürsünüz. Görün nə gözəldir Allahım. Mən bayıldım, baxın. Hamısı da əl işləməsidir, bisirlərlə. Süperdir, baxın. Görün nə gözəldir. Mən sizə bir şey məsələt görmərəm. Da görün nə qəşəng parçalar. Mən saruka kimi harda belə parıltılı şeylər var. Ona baxıram. Azan çalındı. Görürsünüz? Azan çalındı. Təsdiq olundu ki, mən sizə bir şeylər məsləhət görmərəm. Baxın, burada da deyəsən bu yaxalıqdır, yanılmıram. Yaxalıqdır, baxın. Parçalar. Yəni, burada paltar da tikdirə bilərsiniz. Məsəl üçün, hansısa bir məşhurun əynində çox bahalı bir paltar görmüşsünüz. Gedirsiniz. Parça alırsınız, gətirib verirsiniz. Ya da heç parça almırsınız, gətirir, şəkil göstərirsiniz burada Aydahama və əməkdaşlarına. Sizin üçün qəşəncə yaradırlar. Heç o paltardan fərq olmaz. Adı olur ki, o paltar brenddir. Burada da olur, nə olanda brend olur, ateliyə aidan brendi. Nə olacaq ki? No, gəldim balkondan çəkməyə. Dünən sıralı günlərlər çəkmişdim, pozulub. Niyə çıxdım işığa? Siz bilirsiniz ki, mənim 24 yaşımdan, yəni dəfələrlə demişəm, saçlarım ağarıb və maşallahlar olsun, saçlarım rocibut vaxtında olsun. Gördüyünüz kimi saçımın dibi çıxıb, amma elədiyimiz refli rəng sayəsində, onun, gerək oturasın mikroskopla baxasam, bilinmir. Onun da ən gözəl səbəbkarı, bu sirrin ən gözəl səbəbkarı, ən böyük seyirkarı bizim Gülmürə xanımdır. Sağ olsun, başımıza elə demişdi ki, bu bir 2-3 ay sənə bəs eləyəcəyim, görəyim, 2 ay davam edəcək. Sonra gələrsən, hələ dedi, öz saçları var, öz saçımın mənim rəngi, çomna pepirinə kaştanovı, pepirinə kaştanovı, çomna pepirinə blondindir. Əş blond, dərq əş blonddur, belə deyək, 8-lərdədir, 9-lardadır. Yəni, uşaq vaxtı şabaldı deyirdilər, amma şabaldın qızartısı olur. Mənki pepilinədir, pepilinəlığı var. Ona görə də neynirsiniz? Anıva deyil, yəni ki, şabaldı deyil, şabaldın qırmızılığı var, məndə ki, qızıllığı var. Ona görə neynirsiniz? Siz də gözəl saçınıza, yəni ki, saçınızda gözəl effekt yaratmaq istəyirsiniz, baxınma etmək istəyirsiniz, kəsinmə etmək istəyirsiniz, rəngmə istəyirsiniz, ambra balayaj mı istəyirsiniz, raflay mı istəyirsiniz, yəni nələr, keratin mi istəyirsiniz? Məsəl üçün, Gülmürə xanım sağ olsun, dedi, mən elə vicdanlıyam, mənim qarşımın milyonlar təfsə, mən sənin saçıva, bilirsiniz də, başımda küldən çələnglər yaradan yaratmışdı. Mən sənin saçını keratin etmərəm, sənin saçın, yəni blonddur, nazikdir, yəni sənin saçına keratin yaramaz, yandırıb tökəcəm, milyonlar da qoysam, mən elə vicdanlı stilistləri, saç ustalarını sevirəm. Çünki Gülmürə xanım özü demişkən, qoyduğu kraskanın tərkibini, rəngin, saraldanın tərkibini, elementlərini necə nəzbər bilir, neynirsiniz, gedirsiniz. Neynirsiniz, gedirsiniz Gülmürə xanımın yanına, o gözəl saçlarınızın gözəlinə biraz da gözəllik qatırsınız, baxımlar etdirirsiniz, istədiyiniz rəngə salırsınız, istədiyiniz kəsim etdirirsiniz. İnanın, Gülmürə xanım saçınızda xəriqətlər yaradacaq. Hello my darling, necə sələ qorxuram ki, təsdən dikəm. Yox, tez deyilə bir problemim yoxdur, özümlə harmoniyadayım. Amma belə daha çox hoşum gəl, biraz da sağlam surətdə aralasam, olar suda. Tuluq. Bu kofta Civa'dan almıştım. Geç 10 manata düşmüştü indirimden. Buradaki Oktay'dan olan şal var. Buradaki Selim Uşka.
Biz gedirik hara şəhərə. Yanıma alıb qaçıb önə Zeynəb xanları vurmuş. Ona deyir, bu iki yer niyə döndürəm, heç bir bilirəm, harası gedirəm ki. Deyir, bilə minyə deyir. Sovereign pricing deyir, nədir? Mənim üçün hər gün bayramdır, valla. Müzəmiyə, o da azad qadının heykəlidir. Qadın azadlıqdan qurulmuş, azad qadın heykəlidir. Üçün əsmələrdə çadralardan canlı çıxıqlaran qadınlara həsr olunur. Və gedirik. Bu arada boş-boş cahilcəsində hərəkət qıran işləyir surətdə. Çadralardan azad olunan çadra tərəfdarları yazmışsınız. Ya, bu zəksalanlar da kim istəyir çadrı? Özü, kim istəyir mənim kimi hazır gəlir soruşur. Allah bilər, biz bilərik sizlərə düşün. Və gedirik. Hara gedirik bilmirəm. Hava səhərin təhərdə gəndə sənin çatmamışdan. Və biz gedirik. Hara? Gezməyə, bu mənim saçımın natural halıdır, yəni kutlaqda çıxılan yoxdur. Düz qıvrımlarım da hələ daramışam da. Şəhərin mərkəzində, burada qış bağlıdır, oralara baxın. Avropadır, buralar amma hələ sökülməyib. Dar, çəfin, çox güman ki, buralara istədiklər, bu bir yazılar artıq hələ. Remont filan deyiblər, tarixi bina deyil ki, deyim ki, tarixi qorub kimi saxlansın, yox söküləcək. Neynəsinlər? Qaldılar, bürünmür. Yəqin istədikləri pul vermirlər. Onlar da gedib özlərinə normal bir ev alsınlar. Burada kuş bağlı bildiyiniz kimi. Biz gedirik. Hara gedirik bilmirəm. Hələ də 28-ci tərəf gedirik. Gəldik. Xeydir Əliyev saray qabağındakı parkın qarşısına və düz gedirik. Yolda qomumuzu da gördüm. Rusça desək. Traurnoy племянник. Или Диандер Русяна Расиган, я вношу вроде сюда вот там. Синюшка-фрюшка. Пеки. Несечно слушал, как кинули Диандер брат, не будем Траурнный брат, не будем Траурнный, будем чата племянник. Ты машала сюда. Или Элем, или Селем. Машала сюда, или Шеул. Андрей, что Траурнный брат? Терамю. Radya yatacılı Svetoyu Nakavskaydı, sən nə danışırsan? Dodağındakı pomadaya qalınca çiki rəngidir, mat var ya, amma belə parıltılı mat, Maybelline. Onun 15-35-də adı çikidir. Baxın, pomadanın adını dedimsə, dedim, sonra xatırlamıram. Bir də görürsün, pomadanın adını demişəm, mən bilə zəhmət olmuş pomadanın nömrəsindir. Dodaq kombas göstərirəm, nömrəsini falandıram, deyə nömrəsi nədir? Ay, bu videonu diqqətlə izləyində. Mağazanı göstərirəm, yerini göstərirəm, haradan aldım, neçə aldım, təzədən soruşurum, mağaza haradadır, hansı mağazadan almışsınız. Mən Google Map-əm. Diqqətlə izləyin. Mən nə bənayam, nə Google Map-əm. Diqqətlə videolarımı izləyin. Mən ona özümə hörmətsizlik kimi qəbul edirəm, valla. Siz izləmişsiniz, videoda dediyim sözü mənə niyə təkrarlatırsınız? Siz çoxsunuz, mən az. Bəlkə sizin vaxtınız çoxdur, öz vaxtınızı qənaət eləmirsiniz. Amma mənim vaxtımı alırsınız. Təzədən mən yazıram, onu da yazmayacağım. Məhkəm videonu diqqətlə izləyin, o da mənim vaxtımı alır. Mənim vaxtımı alır. Bir var deməmişəm, şöpanın yatıb, bir var sözü demişəm axı. Dərz orası demişəm axı. Nə yapalım? Konservatoriya. Burada iki yeri böldülər. Üzeyir Hacı Bey, dahi bəstəkarımız. Və gəldi, çıxıb Milibankın qarşısına. Dəmir yol vağzandı 28-də. 28-də dəmir yol vağzalıdadır, metron yandı. Eysi var, mən Google Map deyiləm. Eysi var, 2-2 daxil olam. Çəkə bilsəm nəsə çəkəcəm, çəkə bilməsəm nəsə çəkməyəcəm. Mən bu Eysi var, 2-2 ilə arasında mən bu Eysi var, 2-2-ni sevirəm. 28-dəki, niyə bilmirəm? Bu da görə nə qəşən yaşıl paltar. Belə də ki, bəzi yerlər istidir, bəzi yerlər soyuqdur. Yaşıl paltarasa bayıldım. Səlimləm mən, yaşlı paltarı da göstərim. Çox qəşəng paltardır, amma mənim paltarlarım var. Bir kofta görmüşdüm, Səlim eləmə. O nə qəşəng sumçıqan rəngi var, baxın. Qeyin neçə bizim qalıb. Qəşəng o, rəngi var. Görsən, neçə yədi boyalı, 25 man. Qeyin nə qəşəng, kocası da yaxşıdır ya. İçinə baxın, içi də yaxşıdır. Başqa rəngi də var, amma mən bu rəngindən daha çox xoşum gəlir. Pərdə var, 50-99-60 manatə, sonra belə cinslər də var, qəşəng-qəşəng. Bu paltanın belə rəngi də var. O da mən koftuşka görmüşdüm, kəmkəri koftuşka.
Kofta, kofta, kofta. Baxın, bu mənim xalxal koftamın. Xalxal var, ilk görmüşsünüz əynimdə, cinsdən giyinirəm. Belə rəngidir. Bunun yaşlı çalanı da vardı. Bəlkə krem ofisini götürüm, hər şeylə tutur krem rəngi. Burada da var. Qiymətinə baxın. Qalxmıyorsa qiymət. Heç bilirəm qiymətini içəyədir. Ucuz olsa götürəcəm. 20 manat. Hələ təqribən elə qiymət almışdım. Bir pencəy var. 100 manat. Qişətli pencəydir. Vermədə bu köynəyi istəyirəm. Bir də bunu istəyirəm. Amma bilmirəm. Bundan varımdır. Bəlkə bunu götürüm. Belə fason varımdır onsuzda. Qaytardım. Əvəzində baxın belə bir şey götürdüm. Əlimdədir göstərəmirəm. Baxın belə bir şey göstərdim. Məndəki bu 2XL-dir. Belə futbolkadan. Məndəki 2XL-dir. Baxın. Fikirləşdim o krem olandan məndə var da ağlı qaralı nə mənası. Səlim qoymur. Mən bunu dən qatdayım qoyum yaxşı deyil. Deməli, istədim Səlimə də nəsə alım, qoymadı baxmağıma, bir səslər çıxartdı ki, bir səslər çıxartdı ki, Allah'a qızı. Çox sağ olsunlar, kassada olan hər bir müştəriyə icazə verdilər, gördülər əngəl. Əslində, qanunla əngəlliyə yer, qanunla birdən kənar xidmət göstərmələr, kassadakılar bunu başa düşünürlər. İnsanlara da mən heç vaxt haqqına girməyə xoşlamıram, amma sağ olsunlar. Kasadaki müştərilər, kasada növbədəki müştərilər bizə icazə verdilər. Çox təşəkkür edirəm, hər bir kəsə gələr olanla baxmaq olsun. Görəm, mən gəlmə, boğdandır. Deyirəm, buradakılar icazə verdi. Əziz kasadakılar, yadınızda saxlayın. Mən heç vaxt heç kimin haqqına girmirəm, dururam növbəyə, amma əslində, müştərilər də siz deməliydiniz. Çünki birinci qrup əlillər, əngəllər növbədən kəndan var. Sadəcə mən xoşlanmıram növbəyə girib bundan su istifadə etmək. Yenə qaleriyəm, Malinayəm. Demişəm, 1+1 ətirlər haradadır, göstərmişəm də soruşurlar haradadır. 28 maydakı defaktadır. 28 maydakı defakta haradadır, metrodan çıxırsınız, soruşursunuz. Baxın burada. 50% cürdə indirimdir. İndi bilmirəm, var bu külər 1+1 ya yox. Bloklaması yaxşıdır musiqiyə görə. Səssiz olsa demək, səssiz olsa demək YouTube bloklayır. Yəni musiqi mən çalmıram ki, müəllif hüququnu şey edeyim. Hə, dodağımda çikidir. Maybelline-in evdə qaldı. O yoxdur. Belə-belə çik-çik-çik belə eləyirsiniz. Nə ink, dip inkdir, nə bilim nədir. Biraz parıldılır. Başım, nəysə bu barədə mənim videom var idi. Lakmədən almışdım. 16-ya 17 manata yanılmıram. Sağ olunan ucuz işarə tapmarsınız. Gözümü biraz puşdu. Başqa işinə yoxdur. Və üzümdə də bronzer Rumiyana kimi istifadə etmişdim. Hər zamanki kimi pizza hatta yox. Və hər zamanki kimi xəyanət etmədiyimiz pizza niyapılı sifariş vermişim. Üz gözünü yenə yarayın başqa. Onlar bizə çay da gətirdilər. Biz də limonları istədəndən sonra pişmiş limonda belə çay da istədilmiş limonu Səlim sevdiyi üçün çıxardım Səlimə verdim. Sizə nə göstərəcəm? Baxın, indi deməli ömrüm boyu mən buradayam. Mən Bakıdanam, mən şəhərdənəm. Yəni mən bura əhliyəm. Burada doğdum, burada böyüdüm, burada da öləcəm yəqin ki. Arxitekturalarına baxmışam, amma bu M hərfini görməmişim. Görün nə qəşəngdir. Görürsən bu M nədir, nədir? Bu qədim binadır. Bizim o kimə məxsusmuş? Ya onun adı nədir? Ya da ki arxitekturun baş hərfidir. M nə deməkdir M? Bilən varmı? Bu binada M hərfi nədir? Amma gözəl arxitekturası var. Arxitektura, memarlıq detalları var. Nə qəşəng gəlinlikdir. Baxın, dikkat. Həm qapı aldı. Mən açıq gəlinlikləri çox da sevmirəm. Həm də çox gözəldir. Gəlinliyi var. Görün nə gözəldir. Detallarına baxın. Şax çövrləri var. Səlim qoymur, çəkim. Oyunlar olsun biz Allah, oradan şax çövrləri. Gəlin kez keçək, şaxı çəkə, orada briliantlar var, geçək. Mən buna layığım və bu mənim olacaq. Yəni həyat davam etdikcə heç bu həyatda geçməyir. Şax çövrləri idi, 1896-cı yerdən faydalı gözləri. Üçüncü Zərfəliyev küçəsindəyik. Səlim icazə vermiş. Görün nə gözəldir. Cəvələr, lakşiri cəvələr edilər bunlar. Nə lakşiri mağazası da o. İndi bu muzeyin adı nədir? Əvvəllər Lenin muzeyi idi. İndi muzeyin adı mı olur? Bilmirəm. Müasir, nə bilim, nə gedir, nəsə yadımda deyil. Amma bilirəm ki,
əvvəllər Lenin muzeyi idi. Ümumiyyətlə Zərfəliyevada nəfçilərdir. Bu sırada yalnız və yalnız Luxury mağazını alır. Carolina Herrera. Carolina Herrera. Burada bizə qismə. Görünə qeşən çantalar var. Kostüma bayıldım, çantalara bayıldım. Bu çıxı otel. Avenya bu oteldir. Avenyanın orada... Harada deyim sizə? Sahildə cəlilir sizdə var idi. O da təhsil. Ağılı balandı, kürəfə aldaq verdim. Səhərdən aldım. Öldüm istidən. Başlarımla da aşk yaşayıram. Günay xanımın yanına, daşlarım güzəldir. Günay xanıma da, Gülər xanıma da təşəkkürlər. Günə qəşəng olun. İnşallah Günay xanımla gələk danışın. Gələn həftədə filan, ümumiyyətlə bu həftədə gedim liner-mi eləməyə. Siz də gedin mütləq. Bu arada dəqiqə başı yox demək olar ki, hər gün tələbələrinə Günay xanımın model tələb olunur. Sizi vurdu, məni danışan mədim. Modelin qiyməti 20 manatdır. Model korreksiya gedərsə 20 manatın yarısına 10 manat ödəyir. Yəni ki, korreksiyasız 20 manat, korreksiyayla 30 manata başa gəlir. Gedir, gedəliyiz də gözəlik baxın. Əgər imkanınız yoxsa, model tipi gedə bilərsiniz. İnanın, Günər xanımın əlləri necə qızıldırsa, tələbələrinin də əli elə qızıldır. Gedinlətdir. Mən sadaşlarımdan aşk yaşıyorum. O aranjlı sumkaya bayıldım. Mənə qismə. Görün nə qəşəngdir. Oradan umpar. Qabaqda şey var idi, Emperor Marmani. Qabaya qosur, amma sənin boyuma da yaxşı göstərim də. O oranjlı sumkanı, çantanı bayıldım. Dostan idi, bilmirəm, bosu qiymətdir. Nə bilim, bosu qiymətdir. Çox qəşəng. Luxury-lərdən də. Bizə də qismət, niyə də yox. Məsəl üçün də hədiyə veriblər mənə, sağ olsunlar, Nayan Vasitan sumkanı. Amma o Nayan Vasit orta təbədə üçün sayılır. Basta qismət inşallah, sağ olsunlar, Mey xanım. Nayan da sizdən məni sevindirmişdi. Hə, qoyasım var idi, qoyasım biraz köhnəli mama götürdü, amma mən qoyasım brilokunu çıxartdım, mama dedim, mən brilokunu eləyə bilmərəm, onu bir pərəstişkarım vermişdi, onda mənim bloger falan deyildi. Yəni, gözəl qadın kimi. Qadın ismində olan pərəstişkarı da, yəni ki, əkcikdən olan bir pərəstişkarım vermiş, belə deyil. Bu nə? Bu nə ya? Silahın mistik gözəlliyi. Həm silahın. 21 iyun, 15-ci 16-19-cu əsrlər Azərbaycan silahı. Siz onun bir detallarına baxın. Adam öldürmək üçün də amma detalları bombastik. Dili Azərbaycan Dövlət Akademik Musiqili Teatrı Muskaymeca, gəlin sizə planı göstərim. Yanındakı bank olub, bankda, indi deyəsən bankda bilmirəm. Yanında artıqlı, bank sözü, baxın, o çar dövründən qalmış, qədim yəni binalarımızdan da, tarixi binalardan da, baxın. Necə gözəldir. Ram teatrının yəni ki, Muskaymeca evliyindən desək, onu da sizə arxitekturalarını göstərim. Memarlıq incilərinin hissəsini. Səlim mənə icazə versə, mən əstirmədən sizə göstərə bilərəm. Səlim də bir əlində həm kameranı tut, həm də əlindəki setkanı mən boş əlindən tut. Almır axı rəis. Ona görə biraz pis çəkilir. Əsrətə çəkmək məcburiyyətində qalır. Mən sizə bu gözəllikləri göstərmək istəyirəm. Mən də yerli turistəm axı, xoşlayıram belə gözəlliklərə baxmağa. Sizi bilmirəm, amma mən belə şeyləri çox sevirəm. Ey gözəl. Qətən bu belədir, mən gözəlliklərə aşıqıyam. Laminasiyamda qalıb, görürsünüz nə qəşəngdə, arzıqanımda qəşəng laminasiyadır. Sənə də tuş eləmişəm, olub bomba. Hələ bir qat tuş eləmişəm, axı, vizə gətirəm.